İşğaldan azad olan ərazilərimizdə düşmənin əlindən sağ çıxan abidələr demək olar qalmayıb. Torpaqlarımıza qayıtdıqca ermənlərin hansı vandallıqlar törətdiyinin şahidə oluruq. Düşmən həm müsəlman, həm də xristian məbədlərinə bacardığı qədər ziyan vurub. Azərbaycan Memarlar İttifaqının İdarə Heyətinin sədri Elbay Qasımzadə deyir ki, bu insanlığa xas olmayan əməllərdir. Azərbaycanın xristian dövrünə, yəni Qafqaz Albaniyası dövrünə aid məbədlər çoranıb ermənləşdirilib. Onların üzərində olan yazılar qoparılıb yerinə müasir erməni dilində yazılmış yazılar vurulublar. Bunu yoxlamaq çox asaddır. Xüsusi cihaz var. Xüsusi şuallarla daşın ə, yaşını müəyyənləştirirlər. Hansı qədimdir, hansı təzədir, yəni bunu bu asaddır. Amma ə, müsəlman ə, məbədlərinin Deməli deməyolar ki, iz tozu qalmayıb. Tamamilə dağıdıblar. Əvvəlcədən ə, təqdir ediblər. Orda heyvan saxlayıblar məscidlərimizdə. Sonra gödəgədə də partladıblar, dağıdıblar. Yerdən yaşsan ediblər. Yəni bunlar ümumiyyətlə, bilmən, insan deyilər. Elbay Qasımzadə Dünya İctimaiyyətinin bu vəhşiliyə göz yummasına təəssüflənir. Bu yaxınlarda 120 nəfər dünya şöhrétli mədəniyyət xadimi Qarabağdakı Xristian abidələrinin qorunması ilə bağlı UNESCO-ya müraciət edib. Halbuki işğal altında olan Azərbaycan torpaqlarında demək olar salamat məscid qalmayıb. Müslümanlar o abidələri yüzillərlə saxlayıblar, çünki onların ərazisidir, onların mədəniyyətidir, onların tarixidir. Amma həqiqi varvarlar bu torpağa gəlib, bu torpağa ziyan vurmuş bu torpağa, torpağın başına misibət gətirmiş varvarlar, dağıdıblar. Niyə heç kim demir ki, bu bəs məscidlər nə oldu? Məscidlər niyə dağıldı? Şuşa məscidləri gözəl məscidlər idi. Ağdam məscidi, Cuma məscidi gözəl bir məscidi idi. Ərazilərdə bizim yüzlərlə qəsəbələrimiz, kəndlərimiz var. Yerlə yexsan ediblər. Yerlə yexsan ediblər. Onların salamatı qalmışdı bir kälbəcər özləri orda gəlib girib bizim azərbaycanlıların evlərində yaşayırdılar deyə o qalmışdı. Onu da indi gedə-gedə yandırıblar. Mən bu gün xronikaya baxıram. Kəlbəcər alov içindədi. Ya bunu heç kim görmür. Tanımış memar Əmini ilə bildirir ki, bu bir tərəfli yanaşmaya baxmayaraq, Azərbaycan dövləti şəhər və kəndlərimizi, abidələrimizi bərpa edəcək. Bununla yanaşı, beynəlxalq qurumlara da erməni vəşiyə ilə bağlı müvafiq müraciətlər olunacaq. Bu cür müraciətlərdən biri memarlar ittifaqı adından hazırlanır. Elbayqasımzadə xarici ölkələrdə yaşayan azərbaycanlı alimləri, iş adamları və mədəniyyət xadimlərini də aktiv olmağa, bu məsələdə öz mövqelərini ortaya qoymağa çağırır. Fərəsəbirqızı Naypəcav CBC